Son zamanlar uşaqlar arasında çox yayılmış pozğunluqlardan biri də autizm spektr pozuntusudur. Autizm spektr pozuntusu erkən uşaqlıq çağında müşahidə olunan təkrarlayıcı davranışlar, sosial münasibətdə gerilik, özlərinə xas olan maraq dairəsi ilə səciyyələnən inkişaf pozğunluğudur. Autizmin yaranma səbəbi tam bəlli olmasa da, müəyyən araşdırmalar bunu təsdiq edir ki, genetik faktorlar və mutasiya uğramış genlərin dəyişilməsi nəticəsində pozğunluğun yaranmasına səbəb ola bilər. Autizm spektr pozuntusu erkən uşaqlıq çağında başlandığından vaxtında aşkarlamaq üçün valideynlərin daha diqqətli olması önəmlidir. Autizm spektr pozuntusunun göstəriciləri nələrdir? Valideynlər nələrdə diqqətli olmalıdırlar? 6-9 aylığından başlayaraq babullama dönəminin olmaması, səsə səsinə reaksiya verməməsi, tələb olunanda adının reaksiyası olunmaması, izləməməsi, dostlarla, yeni gələn insanlarla kontakt qurmaması, oyuncaqlarla və əşyalarla təkrarlı surətdə davamlı oynaması, oyuncaqlarda takıntı halında müəyyən detallara takılıb və onların izlənməsi. Autizm spektr pozuntusundan şübhələndiyimiz halda vaxt itirmədən uşağı uşaq psixiatrına yönləndirməliyik. Zamanında uşaqlarda aşkarlanmış və müdaxilə olunmuş autizmin sağalma ehtimalı yüksəkdir.